Neftçi və Spartak Moskva klubları arasında yoldaşlıq oyunu keçirilə bilər. Bu barədə paytaxt təmsilçisinin mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, maçın martın 23-ü Neftçi Arenada oynanılması nəzərdə tutulub. Xatırladaq ki, ötən ilin iyulunda komandalar Moskvada yoldaşlıq oyunu keçirib. Sözü gedən maçda Neftçi Spartaka 0-2 hesabı ilə məğlub olub. Qeyd edək ki, hazırda aktivində 32 xalı olan Ağqaralar turnir cədvəlinin 3-cü pilləsində qərarlaşıb. Spartak isə Rusiya çempionatında 30 xalla 5-ci yerdədir.